Oxu. Yaradan Rəbbinin adı ilə oxu. Bismillahirrahmanirrahim. Salam əziz və dəyərli izləyicilərimiz, hər birinizi Qafqaz müsəlmanları idarəsinin layihəsi olan Quran dərslərində xoş gördük. Əziz izləyicilərimiz, əlifbanın sonuncu dərsinə gəldik. Satdıq. Həm də olsun Allah'a ümid edirəm ki, bu qədər siz Qur'anı gözəl bir şəkildə öyrəndiniz və gələcək dərslərimizdə Qur'anın Ə, bəzi qaydalarını da sizə öyrədəcəyəm Allahın izniylə. Bugünkü dərsimiz nun iltikaı sakineyn adlı bir dərsti. Yəni iki sukunun qovuşmasından söhbət gedir. Vəzil həmzəsindən əvvəl sukunla və ya tənvinlə bitən söz, çünki bundan öncəki dərsimiz həmzə birləşdirici həmzə idi, gəldiyi zaman iki sukunun qovuşması baş verir. Yəni ə iki sukunlu hərf yanaşı düşür, tələffüzdə vəsl həmzəsindən əvvəl gələn belə sözlərin sonuna i səaiti artırılır. Və keçid edirik löfəyə və orada daha geniş şəkildə sizə izah edəcəm. Əziz izləyicilərimiz, biz ə, dedik ki, nun iltiqai sakinin, yəni iki sukunun qovuşması nə deməkdir? Baxırsız burada, eee, min ismuhu kəlməsində diqqət edin. Min ismuhu burada birləşdirici həmzədən sonra gələn sakin, hər iki sakinin qovuşması, bir e, yerdə qovuşması bu zaman bəzi qaydalar baş verir və biz bu kəlmədə oxusaq, əgər min ismuhu e, sakinindən sonra birləşdirici həmzə gəldi və birləşdirici həmzə özü də elə sakin halındadır, getsək bu zaman e, nə baş verir burada sakinlər toplumu ağır toplumdur. Biz dedik ki sakin yəni hərəkənin olmaması deməkdir. İndi əgər biz burada gəldik nun hərfi sakin, birləştirici həmzə özü hərəkəsiz və ondan sonra gələn hərf sakin, bu toplum biraz qorxu yaradır oxuducuda və e, burada gəliblər bir qayda e, qaraar verə bilər ki bu qayda həmin bu oxunuşu asanlaşdırmaq üçün bizim üçün qoyulub. 2 sakin e, eyni zamanda gəldikdə və birləşdirici həmzə olarsa, o zaman min ismuhu burada birinci nunun altına i səsi artırılır. Bu sakinində, yəni nun iltiqay sakinində biz nə səsi artıracağıq? i səsi artırılacaq. Diqqət edirsiniz? min ismuhu olacaq minismuhu. Yəni keçid burada ə, keçid deyəndə, yəni bura biz i səsi artırdıq və bu i səsindən sakinə doğru keçid edəcəyik. Və yaxud da əgər bu tənvillə gələrsə, adin və sonrakı kəlmədə görürsünüz sakin halındadır. ellati olur ə, ləmdən qabaq birləşdirici həmzə gəlib, o zaman ad minillati ad minillati qaydasında oxunacaq. Çox asandır da əlbəttə bu. Və əgər biz ən tanvin ən olarsa, gəzə ən elhusnə biz rahat oxunuşda olacaq gəzə enil husna. Bir də oxuyuram min ismihu oxunacaq min ismihu adnin allati olacaq adnin illati gəzə ən el-husna oxunacaq gəzə ən el-husna və bu da nun iltiqay sakini istədim ki bir dərsdə sizə izah edim ki Qurani-Kərim oxuyan zaman siz bu çətinliklə qarşılaşmayasınız. Əziz izləyicilərimiz bu da sonuncu dərsimiz. Allah hər birinizi müvaffaq etsin və bizi Qurandan və Əhləbeytdən ayrı salmasın və axirətdə Qurani-Kərimi bizdən şikayətçi qərar verməsin çünki Quran özü xəbər verir ki, bir çoxlarından Qurani-Kərim şikayət edəcək. Allah bizi bu şikayətçi olan insanlardan qərar verməsin. Assalamu alaykum və rahmatullah və bərəkatu.